Bakını yığış, elə bütün söküb yığmaq lazımdır tezdən. Başqa nə edəmiyorlar ki? Hissə hissə sökməkdən elə bir dəfəli söküb yığsınlar da. Bərpa eləmək olar məktəbi. Amma bunu nə bərpa eləyəcək? Bunu dibindən söküb tamam təzədən ev tikməlidirlər. Mən yaşadığım küçəni təmir eləmək lazımdır. İşığı yox, su yox, qazı yox, asfaltı yox. Hökmən eləmək lazımdır oranı. Bu yuxarıda yaşamalı hissəsidir. Yəni ərazidə 24 nömrəli mənzil istismar sahəsinin ərazisidir. Oranı hökmən təmir eləmək lazımdır. Gəlin baxın, bir ucdan qazırlar, bir ucdan asfaltlamaq lazımdır. Heç kimin vecinə deyil, elə tökürlər, çıxıb gedirlər. Bir baxsınlar, tədbir görsünlər də qədər. Əsas Bakı giriş yollarını, Bakı-Quba yolu. Mən Sumqayıtdan gələn texnikalarda hamısı gəlib orada birləşir. Bütün Şamaxı yolu, Quba yolu, Sumqayıt, bütün kəndlər, Bakının kəndlər. Gəlir, o bir dar küçədə birləşirlər. Orada gələn kim gəlir, hələ Qubadan gələn gəlir, yəni bir saat yol gəlir, saat yarımı yol gəlirsə Qubadan gələn. Gəlir orada, o ara yolu, 10 kilometr yolu, oranı bir saatı keçir, bir saat yarımı keçir. Məncə birinci yəni bunları kim eləmək lazımdır ki, əsas giriş olsun. Giriş açıq olanda içəridəkilər də açılacaq. Ara küçələri. Hansı ki keçən il, bir il bundan qabaq remont onlar, asfalt döşənən yolları sökürlər, məsələn Sədərəyə gedən yollar. Millət qalıb bayıldə, probkada bu hissidən əziyyət çəkir. Amma ara küçələri isə maşın düşəndə az qar insan da qapıdan çıxıb düşdüyün yerə, maşın qapısından. Elə yerlər var, ara küçələri, məsələn bax buradan aşağı düşəndə 5 mərtəbə üçün ara yollar. Mikrayon, Memar Əcəmi, Yasamal, bütün ara küçələri hamısı asfaltlar belə bir lüklar açıqdır. Təkərlər, mən o gün təkərim düşdü lüka. Ha, Memar Əcəmi də, onları düzəltsin. Sökmək lazım idi Papanini, sonra Kubinkanı, Sovetskini. Bu düzgün sökülməyə. Sökülməyə əla. Amma cəmadı yolda, küçədə qoymaq olmasın da. Çünki o verilən pula bu sakin heç şür gedib ya özü tikmək qabiliyyətinə malikdir, ya da bəli ev almağa. Onun üçün sökülmə əla, əlbəttə müasirlik hamımızın ruhunu oxşayır, gözəl binalardır. Amma bir dənə onu nəzərə alsalar, hər şey əla. Damad əziyyət. Söküləsi yerlərin hamısı bəli, göz oxşamayanlar hamısı sökülməlidir. Ümumiyyətlə, köhnə məhəllələr təmizlənsə, baxın, o da insanlar üçün də hər bir şərait yaxınlar. Asurda yaşayan insanlar təzə binada yaşamağın gözəlliyi başqadır. Biri var, ikinci mərtəbədən baxırsan, biri var, aşağıdan baxırsan. Biri var, yuxarıdan aşağı baxırsan. İndi sözü nəzərə alın da, hansı yaxşıdır? Sovetski deyilməsində. Sovetski deyilməsində, Sovetski yaxşıdır.